Qazax rəsm qalereyasında keçirilən tədbirdə iştirakçılar əvvəlcə 20 yanvar faciəsinə həsr olunan divar qəzetləri, məktəblərin əl işlərindən ibarət rəsimlər, kitab sərgisi ilə tanış olublar. Azərbaycanın müasir tarixinə faciəli günlərdən biri kimi yazılan 20 yanvar hadisələrinin, həm də xalqın müstəqillik, azadlıq uğrunda mübarizəsinin və yenilməz iradəsinin rəmzi kimi həkk olunduğu vurğulanıb. Məktəblərin hazırladığı bədii kompozisiyalar duyğulu anlar yaşadıb. 20 yanvar faciəsinin 29-cu il dönümü ilə əlaqədar Qazax Dövlət Dram Teatrında nümayiş olunan Cəhənnəm Sakinləri adlı tamaşada isə milli fəlakət və faciə şəklində bütün ölkəni əhatə edən repressiya hadisələrindən bəhs edilib.